Məni izləyən hər kəsə salamlar. Bu günləri mən sizə ev şəraitində yantar pendirinin hazırlanmasını göstərəcəm. Yəqin ki, bu pendiri sevməyən, yəni kiçikdən böyüyə hər kəs sevir. Yəni sevməyən insan məncə ola bilməz. Bizə bunun üçün demək, çəki ilə satılan tvaroqlar lazımdır, quru tvaroq. Ərzaqları mən videonun alt bölümündə göstərəcəm sizə. Demək, tvaroqumuzu, kəsmiyimizi belə bir xırda gözlü süzgəc vasitəsindən keçirdirik. Hamısının narın olur. Baxın, çox rahat şəkildə də keçir. Ondan sonra hansı ki pendiri dolduracağımız bankanı, demək, kərə yağı ilə yağlayırıq hər tərəfini bu şəkildə. Ondan sonra isə baxın, artıq tvaroqumuzu keçirtmişəm süzgəcdən. Çox narındır. Demək, yağımızı əlavə edirik həmin demək, kəsmiyin üzərinə. Ondan sonra duzumuzu əlavə edirik, şəkər tozumuzu əlavə edirik və qabartma tozumuzu. Qabartma tozumuz yoxdursa, soda əvəzləyə bilərsiniz onu. Və bir ədəd balaca, yəni orta boylu yumurta əlavə edirik üzərinə. Və baxın, bu şəkildə blender vasitəsilə onu yaxşı-yaxşı əzirik. Yəni, kütlə halına gətiririk, həmcins, yəni eyni kütlə halına gətiririk ki, baxın, bu şəkildə. Ondan sonra par vannası düzəldirik, qazanın içini yarıya qədər su və üzərinə bunu necə şokoladı əridirik, bax, o şəkildə. Və yavaş-yavaş 15 dəqiqə su, bax, buradan olmalıdır qazanın yarısından, dəyməməlidir həmin o şişə. Bax, o şişə qabına dəymir su. Yavaş-yavaş, baxın, necə bərkdir kütlə hələ ki. Yavaş-yavaş, baxın, bu tam şəkildə bu, yəni yantar pendirinin, yəni necə deyim sizə, vəziyyətini alana qədər qatışdırırıq parvanı. Dayanmadan qatışdırmaq lazımdır. Artıq hazırdır. Sulu olmağından, yəni şey, narahat olmayın. Bu qoyacaq soyuducuya və donacaq. Baxın, bu şəkildə bankamıza əlavə edirik. Demək, bankamıza pendirin kütləsini doldurduqdan sonra soyuducuya qoyuruq bu şəkildə. Görürsünüz, suludur. Soyuducuya qoyuruq. İnanın Allaha, bax, inanın Allaha deyirəm, bunu sevməyən insan tapılmayacaq. Çox dadlı, ləzzətli, xeyirli. Artıq bir saat keçibdir soyuducuda qalmaqdan. Artıq baxın, görürsünüz necə gözəl, çörəyə necə gözəl yayılır. Yəni, hər kəsin sevəcəyi və yiyəcəyi bir təamdır. Kiçikdən böyüyə hazırlayın, sizdə dadını görün, indidən hazırlayanlara nuş olsun. Sağ olun, salamatla qalın.